Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Cəbhənin Xocavənd istiqamətində düşmən ciddi itkilər verir. Yeni Sabah xəbər verir ki, bu barədə Müdafiə Nazirliyinin yaydığı məlumatda qeyd olunub. Məlumatı təqdim edirik. Azərbaycan ordusunun Cəbhənin Xocavənd istiqamətində keçirdiyi hücum əməliyyatı nəticəsində düşmənə ağır zərbələr endirilib. Ermənistan silahlı qüvvələrinin 2-ci motatıcı alayının 2-ci və 4-cü taborları, şəxsi heyət və hərbi texnikada itkilərə məruz qalıb. Alayın döyüş təminatında silah-sursat təchizatında çatışmazlıqlar var. Bölmələrimizin 120 millimetrlik minatan bateriyalardan ateş zərbələri nəticəsində cəbhənin Xocavənd istiqamətində olan Ermənistan silahlı qüvvələrinin 3-cü motatıcı alayının bölmələrinin şəxsi heyəti arasında da xeyli sayda ölən və yaralananlar var. Məlum olub ki, alayın bölmələrdən birinin komandiri şəxsi heyətlə birlikdə döyüş mövqelərini ataraq qaçıb. Xocavənd rayonunun Qırmızı Bazar məntəqəsinin ətrafındakı düşmən bölmələrinin mövqelərinə də artilleriya zərbələri indirilir. Azərbaycan ordusu cəbhənin Xocavənd istiqamətində üstünlüyünü artırır. Yeni Sabah xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan tərəfinin cəbhənin Xocavənd istiqamətində güya irəlilədikləri və Azərbaycana məxsus döyüş təyyarəsini vurduqları barədə yayılan məlumat tamamilə yalandı və daxili auditoriyaya hesablanmış dezinformasiyadır. Tam əksinə, Azərbaycan ordusunun bölmələri qazandıqları taktiki üstünlüyü saxlamaqla bu istiqamətdə hücumu daha da genişləndirir deyə məlumatda bildirilib. Azərbaycanın işğaldan azad etdiyi ərazilərlə bağlı hazırlanan interaktiv xəritə növbəti dəfə yenilənib. Yeni Sabah xəbər verir ki, həmin xəritədə sentyabrın 27-sindən başlayaraq bugünə kimi Ermənistan silahlı qüvvələrinin Azərbaycana qarşı təxribatlarına cavab olaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində azad edilən 5 şəhər, 3 qəsəbə, 215 kənd və Murovdağ zirvəsi qeyd olunub. Xəritədə Azərbaycan ordusu tərəfindən işğaldan azad edilən Azərbaycan torpaqları müvafiq tarixi ardıcıllıqla sıralanıb. Belə ki, işğaldan azad edilən ərazilər xəritə üzərində bütöv yaşıl rənglə işarələnib. Bakı Media Mərkəzi Şuşanın işğaldan azad olunması münasibətilə Azərbaycan xalqını təbrik edib. Yeni Sabah xəbər verir ki, videolu təbrik isə 1992-ci ildə Qarabağdan köçkün düşən körpələrin bugün tank üstündə doğma torpaqlara geri döndüyü nümayiş olunub. Biz canlarını fəda edən atalarımızı, gözü yaşlı analarımızı, düşmən təcavüzü ilə işğal olunan torpaqlarımızı heç vaxt unutmadıq. Qarabağdan qucaqda gələn körpələr tank belində əskər kimi geri döndülər. Biz yenidən öz torpağımız üçün vuruşuruq, vətənimiz uğrunda vuruşuruq, döyüş meydanında ədaləti bərpa edirik. Bugün Azərbaycanın dilbər güşəsi, Qarabağın gözəllik simvolu Şuşa işğaldan azad olundu. Bakı Media Mərkəzi olaraq bu münasibətlə Azərbaycan xalqını təbrik edirik. Qələbə bizimlədir, qələbə bizimdir. Eşq olsun Ali Baş Komandanımıza, ordumuza, yaşasın Azərbaycan. Gözün aydın Azərbaycan. Keçən gün Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan İlham Əliyev qədim şəhərimiz Şuşanın işğaldan azad edildiyini xəbər verdi. Bu xəbəri bütün Azərbaycan xalqı düz 28 il yarım gözlədi və nəhayət 2020-ci il noyabr ayının 8-də dövlət bayrağı günü ərəfəsində illərlə gözlədiyimiz xəbəri Ali Baş Komandanın dilindən eşitdik. Yeni Sabah xəbər verir ki, bunu Azərbaycan Respublikası Baş Nazirinin müavini, YAP sədrinin müavini, icra katibi Əli Əhmədov özünün rəsmi Facebook səhifəsində Şuşanın azad edilməsi münasibəti ilə fikirlərini paylaşıb. Əhmədov qeyd edib ki, bugün Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan İlham Əliyev qədim şəhərimiz Şuşanın işğaldan azad edildiyini xəbər verib. Düşünürəm ki, bu illər ərzində hər Azərbaycanlının ən çox eşitmək istədiyi sözlər Şuşa azad edildi kəlmələri olub.
İndi xalqımız prezidentin dilindən bu kəlmələri işidərək tarixi xoşbəxtlik anlarını yaşayır. Şanın azad olunması Azərbaycan tarixinin ən şanlı səhifələrindən biridir. Bu xalqın bütövlük, dəyanət, rəşadət və ləyaqət tarixidir. Şuşa xalqımızın tarixini, mədəniyyətini, ləyaqətini və ruhunu ifadə edir. Şuşasız Azərbaycan ruhsuz bədəni xatırladırdı. İndi bu bədənə ruh qaytarıldı. Şuşa Azərbaycanın dövlət bayrağı gün ərəfəsində azad edildi. Müqəddəs bayrağımız öz tarixinin yəqin ki, ən şərəfli gününü yaşayır. İndi o, Şuşada dalğalanacaq və əbədi dalğalanacaq. Şuşanın azad edilməsi Azərbaycanın möhtəşəm qələbəsidir. Bu, rəşadətli Azərbaycan ordusunun qələbəsidir. Şuşanın azadlığı qovuşması zat aliləri İlham Əliyevin tarixi qələbəsidir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan ordusunun Şuşanı azad etdiyini bəyan etdi. Bu müharibənin əsas həlledici anıdır. İkinci Qarabağ müharibəsini Azərbaycanın tam qələbəsi ilə başa çatdığını deyə bilərik. Şuşa Dağlı Qarabağ Respublikasının paytaxtı Xankəndi ilə Ermənistan ərazisi arasında yerləşir. Hal-hazırda şimal yolu Xankəndi qaçqınları ilə tıxanmış vəziyyətdədir. Azərbaycan ordusu qaçqınlara qarşı heç bir təcavüz göstərmir. Yeni Sabahınız xəbər verir ki, bu sözleri Rusiyalı politolog Siyasi Araşdırmalar Mərkəzinin direktoru Sergey Markov bildirib. Hazırda Ermənistanın müharibəni dayandırması üçün bir şansı var. Paşinyan tezliklə mühasirəyə alınacaq. Bütün Ermənistan ordusunun Dağlıq Qarabağdan çıxarılması üçün bir əmir verərsə, hərbi əməliyyatlar dayanacaq və sülh danışıqları başlayacaq. Əks təqdirdə, müharibə başnazirinin qorxusundan xəyanət edən, mühasirəyə düşmüş erməni qoşunlarının məhvi prosesinə çevrilə bilər. Müharibəni heç kim istəmir. Azərbaycan Prezidenti İlham Əliyev dəfələrlə ermənilərə heç bir təhdid olmadan Azərbaycan ərazisində təhlükəsiz şəkildə qala biləcəyini bildirib. Azərbaycan ideologiyası multikulturalizm olan hazırda 30 minə yaxın erməninin yaşadığı müasir çox millətli, tolerant bir ölkədir. Bütün xalqlar güclü bir dövlətin himayəsindədir. İtaliyada və digər ölkələrdə Cənubi Tirolda olduğu kimi Dağlıq Qarabağ erməniləri mədəni muxtariyyətlə təmin olunacaq. Kilsələrində din şəkildə ibadət edə biləcəklər. Dağlıq Qarabağdakı müharibə onsuz da tezliklə sona çatacaq. Yaxın gələcəkdə Azərbaycanın bütün Dağlıq Qarabağ ərazisi üzərindəki suverenliyini tamamilə bərpa edəcəyi artıq hamıya aydındır. İlham Əliyev Dağlıq Qarabağın azad edicisi kimi Azərbaycan üçün milli qəhrəmana dönür. Azərbaycan tam qələbənin bir addımlığındadır, deyə Markov bildirib. İşğaldan azad olunmuş Zəngilan rayonu ərazisində daha 5 sərhəd zastavası rəsmən fəaliyyətə başlayıb. Bakov isə o xəzəsinədə xəbər verir ki, İranla sərhəddə Məmmədbəyli, Muğanlı, Tiri Mincəvan və Şərifan zastavalarında Azərbaycanın dövlət bayrağı qaldırılıb və bu zastavalar xidməti döyüş fəaliyyətinə başlayıb. İşğaldan azad olunmuş ərazilərdə İranla sərhəd hissəsində 14 sərhəd zastavasından artıq 11-i fəaliyyətdədir. Dağlıq Qarabağ yaxın vaxtda tam azad olunacaq. Baku VC xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan söylüyüb. Azərbaycanlı qardaşlarımızın Şuşa zəfərini təbrik edirəm. Şuşanın azad edilməsi işğal altındakı digər ərazilərin azadlığa qovuşmasının yaxın olmasına işarədir. Addım-addım işğal altındakı şəhərləri və Qarabağı azadlığa qovuşduran azərbaycanlı qardaşlarımızın sevinci də bizim sevincimizdir, deyə Ərdoğan bildirib. Qeyd edək ki, bugün Azərbaycan Respublikası Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev Şəhidlər Xiyabanında xalqa etdiyi müraciətdə Şuşa şəhərinin işğaldan azad edildiyini bəyan edib. Şuşa şəhərinin erməni işğalından azad olunduqdan sonra Azerskype 2 ilə çəkilmiş təsvirini təqdim edirik. Oxu24.com xəbər verir ki, bu barədə Azərkosmosası Cem Məlumat yayıb. Qeyd edək ki, bugün Azərbaycan Prezidenti İlham Əliyev Şuşanın 28 ildən sonra işğaldan azad edilməsini elan etdi.